Əliyevdən titul, ev, hər hansı bir maddi nəsə almaq üçün bütün vicdanını ortaya atan Brilliant Dadaşova və Aybəniz Həşimova. Sizin vicdanlı insanlardan və onların mübarizəsindən danışmağa haqqınız belə yoxdur. Bəli, dəyərli həmvətənlər, bugün sizə Azərbaycanın növbəti iki üz qarası Brilliant Dadaşova və Aybəni Səşimovadan danışacağım. İlk öncə xahiş edirəm bu videonu bəyənin və kanalımıza abunə olun ki, daha çox insan bizi izləyə bilsin. Bu Brilliant Dadaşova və Aybəni Səşimova ölkədə insanlar əziləndə, vətəndaşların başına min oyun açılanda, yasamalda polis Azərbaycan qadının yataq otağına girəndə bunlar susmuşdular. Bunlar dinmirdilər, səsləri yox idi, ölüb yerə girmişdilər. Amma bu günlərdə Sevinc Osman qızına qarşı qara kampaniya, iğrənc kampaniya aparmaq üçün sıraya düzülüblər. Bir-bir sıraya düzülüblər. Təsəvvür edin, Aybəniz Həşimova deyir ki, Sevinc Osman qızı Zori Balayanla eyni səviyyədə adamdır. Bunu Aybəniz Həşimova deyir. Halbuki sən həmin Aybəniz Həşimovasan ki, erməni bir müğənni ilə oturub mahnı oxuyurdun. Erməni müğənni ilə mahnı oxuyansan, qızının erməni müğənni ilə mahnı oxuması şəkilləri sosial mediadadır. Google-da bir axtarış vurun, görəcəksiniz. Belə bir adam durur, bundan danışır. Mübariz, vicdanlı insanlara ləkə vurur. Və növbəyə düzülüblər. İndi növbəyə niyə düzüldüklərini də sizə deyəcəm. Digəri Brilliant Dadaşova. Bu həmən Brilliant Dadaşovadır ki, bu qatı cinayətkar Hacı Məmmədovla min hoqqadan çıxırdı. Bəli, min hoqqadan çıxırdı. Min cür cinayət əməllərinə imza atıb bu Brilliant Dadaşova. Bu yaltaq, mənəviyyatsız və əxlaqsız yığınağı. Bəli, bunlar Hacı Məmmədov kimi bir cinayətkarla. Bunlar indi total şəkildə hücuma keçmələrinin səbəbi odur ki, nədir-nədir İlham Əliyev və öz ağalarına nökərdilər bunlar. Öz ağalarına göstərsinlər ki, baxın, bax, biz də yaltaqlanırıq, biz də cavab veririk. Mir Şahinlər, Eynullah Fətullayevlər, Aybəni Səşimovalar, Brilliant Dadaşovalar. Görün, İlham Əliyev kimlərin ümidinə qalıb? Özünü tanımayan, kimliyi olmayan, hər şeyini bir titul, bir mənəviyyat, maddiyyat üçün satan Aybəni Səşimovaların, Brilliant Dadaşovaların ümidinə. Qiyməti siz verin, dəyərli həmvətənlər. Status TV, kanalımıza abunə olun, videolarımızı bəyənin.